Dövlət Turizm Agentliyindən bildirilib ki, görüşdə Vyetnamın Quanqnan vilayətinin turizm imkanları barəsində tədqiqat keçirilib. Qarşılıqlı olaraq turizm mübadiləsi barəsində müzakirələr aparılıb. Tədbir çərçivəsində Azərbaycan Turizm Agentlikləri Assosiasiyası ilə Vyetnamın Quanqnan vilayətinin xalq komissiyası arasında anlaşma memorandumu imzalanıb. Memorandum əsasən tərəflər iki ölkənin turizm sahəsində fəaliyyət göstərən müvafiq qurumları və turizm agentlikləri arasındakı əməkdaşlığın inkişaf etdirilməsi üzrə razılığa gəliblər. Razılaşmada turizmlə bağlı məlumat mübadiləsi, həmçinin qanunvericilik və turizm sahəsinə aid tənzimləyici aktlar, turizm üzrə statistika, turizm xidmətlərinin keyfiyyətinin yaxşılaşdırılması və turizm qurumlarının fəaliyyətinin tənzimlənməsi üzrə təcrübə mübadiləsinin aparılması nəzərdə tutulur.